Bəli, elə qeyd etdiyimiz kimi Azərbaycanda səfərdə olan 20 ölkənin 40-a yaxın tanınmış səyyahı işğaldan azad edilən Füzuli, Xocavənd və Cəbrayıl rayonlarında erməni vandalizmini gözləri ilə görüblər. Onlar həmçinin azad edilən ərazilərdə aparılan tikinti, quruculuq və mina təmizləmə işləri ilə də tanış olublar. Space xəbəri Füzuliyə elzam olunan əməkdaşı Aytən Şükürova xəbər verir ki, işğaldan azad olunan ərazilərdə 3 günlük səfərdə olan dünyanın məşhur səyyahları Şuşa və Ağdamdan sonra səfərin ikinci günündə Qarabağ İqtisadi rayonuna daxil olan Füzuli və Xocavənd rayonlarına gəliblər. Səyyahlar Füzuli rayonunda işğal ərəfəsində ermənilər tərəfindən törədilən dağıntıların şahidi olublar. Füzuli rayonunun Merdinli kəndindəki məscid və məzarlıqlardakı dağıntılar barədə səyyahlara məlumat verilib. Bildirilib ki, düşmən məscid və məzarlıqları dağıdıb, təhqir edib. Bu cür vandalizm aktlarına işğaldan azad olunan digər rayon və kəndlərimizdə də rast gəlinir. Sonra səyyahlar Füzuli şəhərinə gəlib dağıntılara baxıblar. Məlumat verilib ki, azad olunan digər ərazilərimiz kimi Füzuli rayonu Kabus şəhərinə çevrilib. Bura ancaq dağıntılar və minalanmış sahillərdən ibarətdir. Dünyanın məşhur səyyahları sonra Xocavənd rayonuna gəliblər. Qonaqlar burada qədim yaşayış məskəni Azıq mağarasında olublar. Onlar Azıq mağarasının coğrafi və tarixi mövqeyi barədə ətraflı məlumatlandırılıblar. Diqqətə çatdırılıb ki, Ermənistan işğal dövründə digər tarixi yerlər kimi Azıq mağarasında da dəyişikliklər etməyə cəhd göstərib. Dünyanın 20-dən çox ölkəsindən olan 40-a yaxın beynəlxalq səyahətçinin Qarabağ və Şərqi Zəngəzura səfərləri davam edir. Onlar bu dəfə Xocavənd və Füzulini kəşf edirlər. Hal-hazırda isə Azıq mağarasının içərisinə daxil olurlar. Onlara Azıq mağarasının tarixi haqqında ətraflı məlumat verildi. İndi isə içərisinə daxil olaraq içəri ilə tanış olacaqlar. Səyyahlar hal-hazırda Azıq mağarasının içərisindədirlər və içəridə müxtəlif foto şəkillər çəkirlər, içəri ilə tanış olurlar. Bura göründüyü qədəriylə onların çox marağını cəlb edib. Hətta bura gələn yol çox təhlükəli belə olsa, onlar dayanmadılar və içəriyə qədər daxil oldular. Səyyahlar daha sonra Şərqi Zəngəzur İqtisadi rayonuna daxil olan Cəbrayıla gəliblər. Burada mina təmizləmə işləri ilə tanış olan səyyahlara məlumat verilib ki, ermənilər bu ərazilərdən müdafiə səddi kimi yararlanıb və əraziyə kütləvi mina bastırıb. İşğaldan azad edildikdən sonra ərazi ana-manan əməkdaşları tərəfindən minalardan təmizlənir. Tanınmış səyyahlar ərazidən tapılan mina və partlamamış silah-sursatların zərərsizləşdirilməsi prosesini də izləyiblər.